Dekabrın 21-də Beynəlxalq Muğam Mərkəzində Azərbaycan Qadını Jurnalının növbəti buraxılışının təqdimatı olub. Tədbirdə eyni zamanda jurnalın 90 illik yubileyi qeyd olunub. Tədbirdə çıxış edən Milli Konservatoriyanın rektoru bəstəkar Siyavuş Kərimi jurnalın yaranma tarixi barədə məlumat verib. Bildirib ki, 1923-cü il noyabr ayında Bakıda, Azərbaycanda və Müsəlman Şərqində ilk qadın jurnalının nəşrinə başlanılıb. Ayda bir dəfə işıq üzü görən jurnalın ilk adı Şərq Qadını olub. Hər nömrəsi maraqla qarşılanan bütün Şərq aləmində, o cümlədən keçmiş SSRİ respublikalarına yayılan jurnal yenilik carçısı, qadınların pozulmuş hüquqlarını müdafiəçisi kimi çıxış edib. Siyavuş Kərimi qeyd edib ki, tarixi yoluna davam edən Azərbaycan Qadını jurnalı son nömrəsində də maraqlı mədəniyyət layihələri ilə oxucuların görüşünə gəlib. Fatma Abdullahzadənin baş redaktorluğu ilə nəşr olunan Azərbaycan Qadının növbəti buraxılışı mərasim iştirakçıları tərəfindən maraqla qarşılanıb. Jurnalda dərc edilən Dünyanın Gözü Bakıda Olacaq yazısında Azərbaycanın ev sahibliyi edəcəyi 1-ci Avropa oyunlarına hazırlıq işlərindən bəhs olunub. Oxuculara təqdim olunan 3-cü Bakı Beynəlxalq Humanitar Forumuna həsr olunan materialda ölkəmizə gələn Nobel mükafatı laureatları ilə eksklüziv müsahibələr verilib. Jurnalın bu dəfəki sayında həmçinin Arfeyin ikinci həyatı, Oxfordda Azərbaycan və Qafqaz Şünaslıq Mərkəzi, Əbədi Məhəbbət Əfsanəsi, Nəsil-nəsil gəncləşən muğam, xətlərin və fikirlərin harmoniyası, tanış və naməlum dünya, sənətə sevgi etirafları kimi maraqlı materiallar yer alıb. Tədbir konsert proqramı ilə davam edib. Sevinç İskəndərova, Şal Vidadoğlu, Nail Babayev, Azərbaycan.